Bağışlayan və mehriban Allahın adı ilə. Salam, hörmətli tamaşaçılar. Qlobal TV-nin efirində Allaha doğru proqramında hər birinizi xoş gördük. Bugün İslamda ən mühüm mövzulardan biri olan təvəssül haqqında söhbət edəcək. Mövzu üzrə qonağımız ilahiyyatçı Hacı Sahib Məmmədov. Salam Hacı, xoş gördük sizi. Əleykəssalam, biz də xoş gördük sizi. Bizi izləyənləri hamısını salamlayırıq. Gününüz xeyirli uğurlu olsun inşallah. Təşəkkür edirik bizə dəvətimizi qəbul edib gəldiniz. Bəli, buyurun. Bəli, biz bugün İslamın yaralı mövzularından və ən aktual mövzularından biri vəsilə haqqındadır mövzumuz. Təvəssül. İlk olaraq təvəssül anlayışı haqqında söhbət edək və bu təvəssülün Quranla əlaqəsi, Quranla bağlantısı varmı? Bəli, düz qeyd edirsiniz. Zaman-zaman bu mövzu həmişə insanlar içərisində aktual olub və bu mövzu barəsində çox mühüm suallar verilib və Qur'an-ı Kerimdə, mötəbər hədislərdə də əlbəttə bu sualların cavabı hamısı yer alıb və təvəssül etmək dinimizdə ən mühüm mövzulardan biridir. Hətta Qur'an-ı Kerimdə Allah Teala əmr etdiyi mövzulardan biridir. Necə Allah bizə əmr eləyir, namaz qıl, oruç tut, bir yerdə də buyurur ki, Allaha doğru vəsilə əldə et. Yəni, təvəssül et. Bəli, insanın yaradılışından məqsəd Allaha yaxınlaşmasıdır. Və Allaha insan nə qədər yaxın, çox yaxınlaşsa, bir o qədər kamilləşir. İnsan əlbəttə ki, bu dünyaya gələndə naqis gəlir. Düzdür, onun fitrətində müəyyən hisslər, istəklər qoyulur. Amma əməl və kamillik baxımından nöqsan içərisindədir. Və insan yaşayaraq əməllə kamilləşir və Allaha doğru hərəkət edir. Biz istəsək də, istəməsək də Allaha doğru hərəkət edirik. Yəni, mömin də, qeyri-mömin də. Amma Allaha doğru hərəkətin sonu Allahla görüşdür. Kafirlər, pis insanlar Allahın qəzəb sifəti ilə, möminlər isə Allahın rəhmət sifəti ilə əlbəttə ki, sonda qarşılaşacaqlar. Amma biz neyniyək ki, Allahın sonda rəhmət sifəti ilə qarşılaşaq və ümumiyyətlə həyatımızda yaşayarkən Allahın rəhmətinə qovuşaq. Çünki elə ölmək Allahın rəhmətinə qovuşmaq demək deyil. Məsələn, Quran-ı Kerimdə ayələr var, buyurur, məsələn, Quran-ı Kerim tilavət olunanda sakit qalın, ona qulaq asın ki, ləalləkum turhəmun, rəhm olunasız. Yəni, insan elə sağlığında, bu dünyada müəyyən əməllər var ki, onlar insanı Allahın rəhmətinə götürür və insan sağlığında Allahın rəhmətindən pay aparır, bəhrələnir. Bu da əlbəttə ki, vəsiləsiz olmur. Ona görə də Allah Teala buyurur ki, Maide surəsi 35-ci ayədə Bismillahirrahmanirrahim Ya eyyuhəlləzina amənuttəqullah vəbtəqü iləyhil vəsilə Ey iman gətirənlər, ilahi təqvaya riayət edin və Allaha sarı vəsilə əldə edin. Yəni, Allaha yaxınlaşmaq məqsəddir. Əlbəttə ki, bu məqsədə aparan yolda insanın əlində hansısa bir vasitə olmalıdır. Bu, təbii həyatımızda da bu cürdür. Əgər mənim qarşımda bir dənə məqsəd varsa və mən ona çatmaq istəyirəmsə, vəsiləsiz mümkün deyil. Yəni, mən harasa getmək istəyirəmsə, maşından istifadə edəcəm, təyyarədən istifadə edəcəm, hansısa bir minik növündən istifadə edəcəm, ən azından ayaqlarımdan istifadə edəcəm. Yəni, mütləq mən nədənsə istifadə etməliyəm ki, o məni həmin o məqsədimə aparsın, çatdırsın. Və yaxud da, məsələn, mən acmışamsa, yemək yiyirəm və yemək vasitəsi ilə ehtiyacımı təmin edirəm. Nəyə ehtiyacım varsa, onların təminatı da vəsilələrləndir. Sanki Allah bu aləmdə sistemi elə qurub ki, hər bir şey vasitənən olur. Vasitəsiz mümkün deyil. Məsələn, bir cahil insan, nə isə bilməyən insan mütləq öyrənmək üçün müəllimə müraciət eləməlidir. Xəstə insan əgər sağlamlığını əldə eləmək istəyirsə və yolun bilmirsə, mütləq həkimə müraciət eləməlidir. Hər bir şeydə belədir. Adi məişətimizdə, maşın xarab olur, özüm bilmirəmsə, mütləq ustaya müraciət eləməliyəm. Yəni, insan nədənsə kömək almalıdır, nəyinsə vasitəsi ilə həmin o məqsədə sağlamlığa deyək və yaxud o hədəfə deyək çatmalıdır. Mənəvi aləmdə də bu cürdür. Əgər insan mənən sağlamlığa çatmaq istəyirsə, mənəvi şəfaya çatmaq istəyirsə,
Həkim var, həkimin nüsxəsi var. Təbii ki, söhbət yenə mənəvi, ruhani həkimdən və nüsxədən gedir. Və yaxud da hansısa bir mənəvi məqsədə çatmaq istəyirəmsə, mütləq yenə də müraciət eləməliyəm kiməsə. Hətta Quran-ı Kərimdə buyurur ki, İstəinu bis səbri və səla, səbirdən və namazdan kömək alın. Kömək alın nə deməkdir? Yəni, siz hansısa bir məqsədə mütləq vasitə ilə getməlisiniz. Ya səbirdən, orucdan, namazdan, bu cür işlərdən kömək almalısınız ki, bu sizə qüvvət versin, güc versin, ta o məqsədə çata biləsiniz. Deyək ki, hansısa bir problem varsa qarşınızda, o maniyəni, o problemi aşa biləsiniz. Xülasa deməyimiz budur ki, vəsiləsiz mümkün deyil. Kamilliyə, Allaha doğru, mənəviyyat aləmində, hansısa bir mənəvi uğra, mənəvi hədəfə, yüksəkliyə çatmaqdan ötürü mütləq və mütləq vasitə lazımdır və ona görə də Allah Taala bizə buyurur ki, "Vəbtəğu iləyhil vəsilə." Allaha sarı vəsilə əldə et. Yəni bax gör səni Allaha sarı nə yaxınlaşdırar, Allaha sarı nə aparar. Bax bunları əldə et və Allaha yaxınlaş. Əlbəttə ki, burada insan müraciət edir yenə Qurani Kərimin özünə, ayələrə, hədislərə ki, görəsən, həqiqətən də məni Allaha yaxınlaşdıracaq kimlərdir, nələrdir, hansı vasitələr var ki, məni Allaha yaxınlaşdırsın. Bəli, orada da insan cavabını tapır, Quranda da ayələrdə, hədislərdə var. Bu barədə söhbət etmək istəyərdim. Çünki bəzən bəzi məsələlər ümumiyyətlə təvəssülü inkar edir, bəziləri isə təvəssülü başqa formada qarşılayır. Məsələn, biz dedik, təvəssül mühüm, hətta Allahın əmridir. Biz ki, təvəssül edirik. Burada təvəssül anlayışında bəzi insanlar orucu, namazı və mənəvi məsələləri deyərək onlar Allaha yaxınlaşdırır. Təvəssül deyildikdə onlar vasitə tutur. Bəzilər isə doğrudan ifrat dərəcəsinə vararaq şəxsləri və yaxud da pirlər olsun, bir yerlər ocaqlar olsun, ocaqlar olsun, onu ifrat dərəcəsinə qaldırır. Burada təvəssül anlayışı, orta hədd, ədəb qaydaları, həqiqi Allahın istədiyi təvəssül nələrdir, necə olunmalıdır? Bəli, Allahın həqiqi istədiyi təvəssül iki şeylə reallaşır. Bir salih əməllər, bir salih kəslər. Yəni, insan həm salih əməlləri yerinə yetirməlidir, həm salih kəslərlə birgə olmalıdır. Məsələn, Quran-ı Kərimə müraciət edəndə görürük ki, Quran-ı Kərimdə var ki, amilus salihat, belə ifadə var, tez-tez işlərir Quran-ı Kərimdə, yəni salih işlər görənlər, əlləzinə amənu və amilus salihat, o kəslər ki, iman gətiriblər və salih əməllər eləyiblər. Yəni, Allaha iman və üstəgəl salih əməl insanı mənən kamilləşdirir və Allaha yaxınlaşdırır. Yəni, imanla salih əməl nə sayılır? Vəsilə sayılır. İstəyirsən Allaha yaxınlaşasan, ona bağlan, ona iman gətir, amma boş iman kifayət eləmir. Mütləq yanında salih əməl olmalıdır. Yəni, itaət olmalıdır, ibadət olmalıdır, səndən nə tələb olunur, onları öyrənməlisən, zatən elə din, Quran, Peyğəmbər, İmam da bunun üçün gəlib ki, onlar bizə vəsilələri təqdim ediblər ki, yəni Allaha sarı yol, bax budur. Məsələn, Quran-ı Kərimdə bir ayə var Peyğəmbərimiz barəsində, Nəcm surəsində buyurur ki, sizin sahibiniz nə qəvayət əhlidir, nə zəlalət əhlidir. Ma zəllə sahibukum və ma qəva. Sizin sahibiniz ma zəllə, nə yolun azıb, və ma qəva. Qəvayətlə zəlalətin fərqi var. Zəlalət odur ki, yolu itirib. Qəvayət odur ki, məqsədi itirib. Yəni, Peyğəmbəriniz, sizin sahibiniz, məqsəd Peyğəmbərdir, nə zəlalət əhlidir, nə qəvayət əhli. Yəni, həm məqsədi düzgün tanıyır, həm məqsədə gedən yolu düzgün tanıyır. Adam var ki, məqsədi tanıyır, amma yolu düzgün gedmir. Adam da var ki, heç məqsədi tanımır. Yəni, biraz da artıq cahildir. Məsələn, bəzi insanlar var, elə bugünün müsəlmanları, mümkündür, tarixəndə olub. Hamı bilir ki, Allah var, Allaha çatmaq məqsəddir, cənnət məqsəddir, axirət, axirətdəki ilahi məqamlar, onlar və mən onlara çatmalıyam, amma görə yolu düz gedirik.
Mən burdan çıxıram, məqsədim getməkdir məsələn, hansısa bir Azərbaycanın rayonuna. Amma gedirəm, gedirəm, sən demə yolu səhv gedirəm. Məqsədim bəllidir, amma yolu səhv tutmuşam. Bu hallar dəfələrlə olur. Görsən, neçə kilometr gəlib, sonra soruşur ki, hələ bir soruşum görüm, düz gedirəm bu yolu. Sonra deyirlər ki, yox, dönməlisən, tamam əks istiqamətə gedməlisən. Hədəf məlumdur. Hədəfə aparan yol da məlum olmalıdır. Peyğəmbərimizin barəsində buyurur ki, Peyğəmbər həm hədəfi düzgün tanıtdırır sənə, həm də yolu düzgün tanıtdırır ki, sən nəhayətdə gedib çıxasan ora. Məsələn, Quran-ı Kərimdə belə bir ayə var, buyurur ki, Peyğəmbərimiz sizə xəbər verinmi ən ziyankar insanlardan? Ən ziyankar insan kimdir? Deyirlər ki, ya Rasulallah, bəli, buyur, ən ziyankar insan kimdir? Deyir, o insandır ki, hətta bu Quranda ayədir. Buyurur, o insandır ki, o, belə deyək, yolu gedir, elə bilir, düz gedir, amma əslində səhv gedir. Yəhsəbunə ənəhum yuxsinunə sünğa. Pis iş görür, elə bilir, yaxşı iş görür. Əslində bunun nəzərində yaxşıdır, amma həqiqətdə bu çox pisdir. Bu elə bilir ki, Allaha yaxınlaşır, amma əslində Allahdan uzaqlaşıb. Ona görə də biz həm salih əməlləri tapmalıyıq, bilməliyik ki, bunlar bizi Allaha necə aparacaq, hansı əməl aparacaq, məsələn, Allahın buyurduğu vaciblər və müstəhəblər hamısı buna xidmət edir. Eyni zamanda da haramlar da buna xidmət edir ki, insanı Allahdan uzaqlaşdırsın. Yəni, dində, şəriətdə nə haram var, nə vacib müstəhəb var. Onlar həm insanı Allaha yaxınlaşdırar, həm də insanı Allahdan uzaqlaşdırar. Bu kifayət eləmir. Yanında mütləq salih kəslər də olmalıdır. Məsələn, Quran-ı Kərimə baxanda görürük ki, məsələn, Quran-ı Kərim bir yerdə buyurur ki, düz ol, düz işlər gör. Amma bir yerdə buyurur ki, kunu ma'as sadiqin, düzlərlə bir yol. Düzlərlə bir yol. Yəni, düz olmaq kifayət eləmir. Düzlə bir yol olmalısan. Niyə görə? Düzlə bir yol olsun, düz ola biləcəksən. Sən düzlə bir yol ola bilməsən, düz əməl eləyə bilməyəcəksən, çətindir. Çünki sən əməlin düzgünlüyünü düzlərdən almalısan. Düzlər sənə yol göstərməlidir. Sən özün öz başına özün üçün yol təyin eləyə bilərsən ki, bu Allaha sarı gedir, cənnətə sarı gedir. Amma mümkündür ki, səhv eləyəsən, həmin o ayə dediyimiz kimi. Zəlalət əhlidir, amma elə hesab eləyir ki, hidayət əhlidir. Belə bir ayə də var Quran-ı Kərimdə. Sözümüz buradadır ki, təvəssül iki şeylə olur. Bir, salih əməllərlə, sadiq əməllərlə, doğru əməllərlə, iki də salih və sadiq insanlarla. Yəni, məsələn, həmin bu ayə çoxdur, və kunu məəs sadiqin, onun əvvəli var. Məsələn, Maidə 35-də buyurur, Ya əyyuhəllədinə amənu təqullah və təqu iləyhil vəsilə. Ey iman gətirənlər, təqvalı yol vəsilə əldə et. Başqa bir ayədə buyurur, Ya əyyuhəllədinə amənu təqullah və kunu məəs sadiqin. Ey iman gətirənlər, təqvalı yol, bura qədər ayə hər ikisində eynidir. Orada və təqu iləyhil vəsilə buyurur, burada kunu məəs sadiqin buyurur. Sadiqlərlə bir yol. Yəni, sadiqlərlə bir yolmaq səni özü aparacaq. Çünki sadiq gedir, sən onun əlindən tutsan, aparacaq, balaca uşaqdır, o yolu tanımır, məqsədi də tanımır, amma atasının əlindən tutub. Ata gedir, uşaqdan soruşsan, hara gedirsən, o bilməyəcək, balaca uşaqdır da, deyək ki, hələ təzə ayaq tutub yeriyir. Amma ata bilir, atanın əlindən tutsa, ata üçün gedir, bunu da aparacaq. Və yaxud da atanın qucağında olsa, ata üçün gedir, qucağında olanı da aparacaq. Söz burdadır ki, elə vəsilə axtarıb tapmalısan ki, o özü getsin, özü getsin və sən ona birləşmək həmən səni də aparacaq. Biz böyük ticarət mərkəzlərində və yaxud da böyük marketlərdə, müəyyən yerlərdə görmüşük. Məsələn, nərdivan var, iki cür nərdivan var. Bir var ki, insan özü çıxır, bir də var ki, işıqlandı, bəli, eskalator. Yetər ki, ora addım atasan, o da səni qaldıracaq. Artıq sən orada çıxmırsan,
Özün ayaqla çıxmırsan, o səni qaldırır. Ərəb dilində vəsilə iki cürdür. Bir var sinnən yazılan vəsilə, bir var sadla yazılan vəsilə. Hər ikisi qovuşmaqdır, çatmaqdır. Vəsil sözü birləşmək, vüsal sözü ondandır. Amma vəsilə sinnən yazılır. O vasitəyə deyirlər ki, özü gedir və kim bunun ətəyindən tutsa, kim buna qədəm qoysa, onu da aparacaq. Məsələn, İmam Hüseyin ağa üçün buyururlar ki, İnnəl Hüseynə misbahul huda və səfinətun nicad. Nicad gəmisidir İmam Hüseyin. İmam Hüseyin gəmidir, gəmi neynir? Hərəkət edir. Yəni, sən bu gəmiyə minsən nicad tapacaqsan, minməsən yox. Bu gəmi vasitədir, səni qərq olmaqdan çıxartır, aparır ürəyin istəyən yerə. Yaxşı, bu gəmiyə, bu vasitəyə, elə bil, bu, məsələn, mötəbər hədislərin özündə də Peyğəmbər və onun əhl-i beyti elə bir formada tanıtdırılıb, elə sözlər deyilib olarsın ki, baxırsan ki, onlar həqiqətən də elə özləri, o gedir, həqiqətən də vəsilədirlər. Məsələn, İmam Hüseyin üçün deyilən bu söz, وَسَف۪ينَةٌ نِجَاد. Məsələn, Peyğəmbərimiz buyurur Həzrəti Əli əleyhissalam üçün ki, Həzrəti Əli əleyhissalamın mənə olan nisbəti, başın bədənə nisbəti kimidir. Bir yerdə də buyurur ki, gözün başa olan nisbəti kimidir. Həzrəti Əlinin mənə nisbəti bu cürdür. Yəni, baş olmasa, bədən hərəkət edə bilməyəcək. Göz olmasa, baş hərəkət edə bilməyəcək. Yəni, bunlar hamısı Həzrəti Əli əleyhissalamı vəsilə kimi tanıtdırır insanlara. Özü vəsilədir, əhl-i beyti vəsilədir. Yəni, həm salih əməllər, həm salih kəslər. İkisi birgə olmalıdır. Məsələn, biz gedirik həkimə, həkimdən nüsxə alırıq və ona əməl edirik ki, xəstəlikdən qurtulaq və şəfa tapaq. Həkim nüsxəni yazır, bəli, burada həkim də vasitədir, nüsxəsi də vasitədir. Amma bir məsələ var ki, bəziləri buyururlar ki, həkim vasitə deyil əslində. Həkim vasitədir, ibtidada vasitədir. Amma o nüsxədə yazılanlar var, hansı dərmanlar ki, qəbul eləməlisin. Əslində vasitə odur. Yəni, əslində bəziləri deyirlər, salih əməllərdir vasitə. Həkim vasitədirsə, əvvəldə vasitədir, da qutardı. Həkimə bir dənə sən əvvəldə müraciət edəcəksən, qutardı. Sonra sən gedəcəksən, onları aptekdən alıb qəbul eləyəcəksən. Bu, mənəvi həkim barəsində məsələ bu cür deyil. Cismani həkimdə bu cürdür. Sən bir dəfə müraciət edirsən, uzaq başı iki dəfə müraciət edirsən həkimə. Aptekdə dərmanı alanda məsələn nəsə yaddan çıxır, ya əvəz edici olaraq bir də müraciət edirsən, qutardı. Ya da axırda bir müraciət edəcəksən ki, müayinə olundu, sağaldın, qutardın. Sən işimdə azar, mən də işimdə azar. Bu məsələyə toxunmaq istəyirdim ki, bəzi fikirlər var. Siz məsələn vurğuladınız ki, salih əməllər, iman və salih əməl və düz insanların yanında olmaq. Məsələn, Peyğəmbər, misal götürək ki, bəzi məsələlərdə sırf Peyğəmbərdir deyə. Həmin şəxslər deyir ki, biz elə. Məsələn, biz salih əməldə görürük və Peyğəmbərin yanındayıq və Peyğəmbərin dedikləri sözləri, hədisləri ilə həyatımızı yaşayırıq. Biz təvəssül ki, orada biz əlavə olunur, biz oradan deyirik, ehtiyac yoxdur istəməyimizə. Ki, məsələn, ya Rəsulallah bizə filan bir şey istəyirik, filan bir şey. Onsuz da bizə nə tapışırıb, onları edirik, salih əməllər və onunla birlikdək. Bu təvəssül kifayət edirmi? Elə... Bu məsələ haqqında danışırdınız, dedim, bu məsələ tutmaz. Əlbəttə ki, kifayət eləmir. Elə odur. Yəni, mən məsələn, indi ondan, Peyğəmbərdən və yaxud da imamdan aldım nüsxəmi, özüm gedəcəm, yaşayacam, daha ona ehtiyacım yoxdur. Mənəvi aləmdə bu cür deyil. Yəni, mənim hər zaman mənəvi və ruhani həkimə ehtiyacım var. Hər zaman. Necə ki, Quran-ı Kərimdə bunun subutunu görürük. Həzrəti Musa Peyğəmbər Kəlimullah idi. Amma yenə də ehtiyac yarandı Həzrəti Xızırla görüşməyə. Və hətta gəldi görüşəndə nə dedi? Həl ət-təbi'uka əla ən tuəlliməni mimma ullimdə rüşda? İcazə verirsən sənə tabi olum, sənə öyrədilənlərdən mən onlara əməl eləyim, öyrənim, əməl eləyim və rüşd eləyim, yəni inkişaf eləyim. Yəni burada Həzrəti Musa Peyğəmbər görsən bir daha üstün bir şəxsə, Allah bəndəsinə, Allah dostuna ehtiyac var ki, neynəsin? Müraciət eləsin. Mənim Peyğəmbərlə bircə olmağım təkcə Peyğəmbər sözünə əməl etməyim deyil. Yəni, Peyğəmbərin sözünə əməl etmək mənim vəzifəmdir və o vəsilədir. Amma Peyğəmbərlə bircə olmaq nə deməkdir?
Peyğəmbərlə kunu ma'as sadiqin, sadiqlərlə birgə olmaq nə deməkdir? Sadiqlərlə birgə olmaq, əlbəttə ki, burada söhbət məkan cəhətindən birgə olmaqdan getmir. Söhbət mənəvi baxımından birgə olmaqdan gedir. Yəni, mənim düşüncələrim, etiqadım, əməlim deyək ki, odur. Amma düşüncəm necə, baxışım necə? Peyğəmbərlə birəm. Peyğəmbər buyurub ki, Allahın kitabını və öz əhl-i beytimi sizin aranızda əmanət qoyuram. Allahın kitabı məlum, əhl-i beyt də məlum. Yaxşı, görək, indi biz bunlara necə, bunlara qarşı münasibətimiz necədir? Allahın kitabına qarşı münasibətimiz necədir? Peyğəmbər əhl-i beytinə qarşı münasibətimiz necədir? Bunlar hamısı Peyğəmbərlə və onun əhl-i beyti ilə birgə olmaq özü bir dərəcədir. Ki, qiyamətdə, məsələn, cənnətdə bir yerdə olacaq. O heç. Yəni, kim ki burada Peyğəmbərə, onun əhl-i beytinə itaət edibsə, sevibsə, itaət edibsə. Amma birgə olmaq, mənəvi baxımdan onları sevmək, onların etiqadında olmaq, onların baxışını, onların fikirlərini insan öz həyatına. Əməli təkcə yox. Ola bilər ki, onun əməlindən mən də eləyirəm. Amma onun baxışı kimi baxmıram, onun fikirləşdiyi kimi fikirləşmirəm, onun düşündüyü kimi düşünmürəm. Birgə olmaq özü bir dənə məqamdır. Ki, məsələn, Fəth surəsinin axırıncı ayəsində buyurur ki, Muhammedun Resulullah vəl-ləzinə mə'ə. Peyğəmbər Allahın rəsuludur, bir də o adamlar ki, Peyğəmbərlə bircədir. Bircə olmaq, ardıcan buyurur, əşiddəu ələl kuffar və ruhəmau bəynəhum, kafirlərə qarşı şiddətli sərt və öz aralarında mehribandılar. Sözüm orada deyil, o mə'əhu ki var, Peyğəmbərlə bircə olanlar. Məsələn, Peyğəmbər indi yoxdur. Amma mən Peyğəmbərlə mümkündür ki, birgə olum. Bu da nəyin nəticəsindədir? Həm salih əməlin nəticəsində, həm də etiqadın və məhəbbətin nəticəsində. Ona görə də Peyğəmbərin buyurduğuna mən nə qədər əməl eləyirəm? O mənə əhl-i beyti, öz əhl-i beytini, xanım Zəhranı, Həzrəti Əliyini bizə ki, vəsilə qoyur, Qurandan yanaşı qoyur. Mənim onlara qarşı münasibətim necədir? Bax, bunlar hamısı çox mühüm məsələlərdir və Peyğəmbərin özündən sonra əhl-i beyti bu cür tanıtdırması da həm də onu göstərir ki, yəni, məsələn, İmam Hüseyn əleyhissalam ki, səfinədir, nicat gəmisidir, sən o gəmiyə minmisən yoxsa yox, o gəmidəsən yoxsa yox. Bunu hardan bilmək olar, necə bilmək olar? Bəli, həmin əməllə və bir də baxış və düşüncələrlə. Görək, İmam Hüseyn kimi məsələyə baxa bilirəm. Görək, xanım Zəhra kimi məsələyə baxa bilirəm. Məsələ buradadır. Ona görə də onlarla birgə olmağın özü də, məsələn, onların insana dəydiyi nəfəs ki var, onlarla birgə olanda onların yaratdığı abəhəva ki var, mənəvi abəhəva, onun özü də insanı çəkir aparır. Allaha sarı. Məsələn, insan gedir onların hərəmində, ziyarətdə olanda, görsən ki, heç, məsələn, o qədər də əməllər eləmir. Amma elə hərəmdə olmaq, onların o mənəvi atmosferində olmaq insanı nə qədər yüngülləşdirir, nə qədər insanı Allaha yaxınlaşdırır. Və bunlar əsas məsələdir. Təvəssül etmək budur. Yəni, sən Allah dostlarını, onların eyni zamanda da buyurduqlarını özbə vəsilə götürməlisən. Belə də deyil ki, əvvəldə mən onları vəsilə götürüm, onların buyurduqlarını alım onlardan da qutardım, mənim onlara ehtiyacım yoxdur. Hər zaman mənim onlara müraciət eləməyə ehtiyacım var. Məsələn, İmam Sadiq əleyhissalamdan soruşurlar ki, Quran-ı Kərimdə Allah Taala qaranlıq danışıb bəzi ayələrdə, aşkar danışmayıb. Mütəşabih ayələr var, insanı bəzən şübhəyə salır. Olmazdı ki, Allah elə açıq danışsın, aşkar danışsın. Biz elə Allahın kitabını oxuyaq, başa düşək. Biz oxuyub başa düşməyəndə məcbur olub hər dəfə sizin yanınıza gələk və sizdən soruşaq. İmam Sadiq əleyhissalam buyurur ki, bəli, olar da Allah tam aşkar danışa bilərdi. Amma şübhəli danışır və qaranlıq danışır ki, bizim məhəbbətimizi sizə vacib eləyib axı. Siz bizim yanımıza get-gəl eləməlisiniz. Siz bizim yanımıza nə qədər çox get-gəl eləsəz, bir o qədər inkişaf eləyəcəksiniz. Siz bizdən ayrı, bizim məhəbbətimiz olmasın, bizim yanımızda olmayasız və elə ibadətinizi eləyəsiz, itaətinizi eləyəsiz, biraz çətin olacaq insanın Allaha yaxınlaşması. Hələ Allaha yaxınlaşmağın özü ibadətlə, namazla, orucla çətindir. Adicə, məsələn, hansı namaz insanı Allaha yaxınlaşdırır? Həqiqi namaz.
Hansı oruc? Təkcə mədənin orucu yox, həqiqətən də mən oruc olum. Yəni o həqiqi oruc, həqiqi namazın özü də biraz çətindir. Belə baxanda namaz qılmağa nə var, oruc tutmağa nə var? Amma həqiqi mənada namaz qılmaq, oruc tutmaq o ayrı bir şeydir. Yəni bütün fikrində namazda olsun, zikrində namazda olsun, bütün hər şeyinlə, bütün vücudunla Allaha oruç tutasan, görsən mədə oruç tutub göz oruç tutmayıb dil o. Çox çətindir. Mədə orucu asandır, amma cismin orucu çətindir. Cismin orucu asandır, amma ruhun orucu çətindir. Əsl oruc çətindir. Əsl namaz nədir? Çətindir. Hələ həqiqi namaza, həqiqi oruca çatmağın özü çətindir. O ki qalmışdı ki bu bir əməl olaraq, vəsilə olaraq bizi Allaha çatdırsın. Hələ bunun özü bir dənə mövzu olur ki, bəs mən necə edeyim ki, namazın həqiqətinə çatım? Necə edeyim ki, orucun həqiqətinə çatım? Olum həqiqi namaz qılan, həqiqi oruc tutan. Görsəm, burada da o əsl namaz ki çətindir, əsl oruc ki çətindir, bunu insana asanlaşdıran lazımdır. Asanlaşdıran nədir? Həmin o Peyğəmbər və onun əhl-i beyti ilə bircə olmaqdır. Bircə olanda hər şey asan olur. Görürsünüz, məsələn, gedirsən hərəmdə, ziyarətdə namaz qılanda Cəfəri Təyyar namazı qılırlar. Cəfəri Təyyar namazı ən uzun namazdır. Görürsən, qılır qutarır deyir, bir də qılım. Amma öz vətənində o namazı qılmaq çox çətindir insana. Görürsən, insan mənəvi bir dənə atmosferə düşür. O atmosferdə salih əməllər insana xoş gəlir. Ona görə də Allah bizə buyurub ki, sadiq ol, salih ol, amma sadiqlərlə və salihlərlə də bircə ol. Bircə ol ki, həmin o namaz kimi, oruc kimi ağır əməllər, yəni həqiqi namaz və orucdan gedir təbii ki söhbət, sənə nə olsun? Asanlaşsın. Sən onların yanında olanda, onların məhəbbəti ilə, onların eşqi ilə, onların atmosferi ilə sənə həmin o namaz çox asanlaşacaq, o oruc sənə çox asanlaşacaq. Məsələn, adicə, məsələn, mən bir misal seçeyim, Rəcəbdə oruc tutmaq çətindir Ramazanda, hamı deyir, Rəcəbdə çətindir Ramazanda asandır. Niyə? Çünki Ramazanda hamı oruc tutur axı. Baxın, indi belə deyək, əsl həqiqi namazı qılmaq indi çətindir, yoxsa İmam Zaman zuhur eləyəndə? İndi çətindir. İmam Zaman zuhur eləyəndə Ramazan da insana xoş gələcək, o həqiqi namazı da insan gəlib qıla biləcək. Niyə görə? Çünki İmam Zaman zuhuru elə bir dənə atmosferi yaradacaq ki, onun atmosferində artıq hər şey gözəl olacaq. Hər şeyin sən həqiqətinə çatacaqsan. İndi çatmaq çox çətindir. Niyə? Çünki biz salih əməllə baş-başa qalmışıq. Salih kəsdən ayrı düşmüşük. Sadiqlə, sadiq əməlimiz var. Amma sadiq şəxsin şəxsdən, kölgəsindən aralı düşmüşük. Bəli, sadiq əməllər, salih əməllərin özü də çətindir. Amma asanlaşır sadiq və salih şəxslərin kölgəsi ilə, sayəsi ilə yaratdığı mənəviyyatına. Hətta hazır bir hədisə qeyd olunur. Sahabələr Peyğəmbərə buyurur ki, biz münafiqik. Deyir, niyə? Deyir, biz sizin yanınızda olanda müsbət bəli, olur. Əhsən, əhsən. Amma ayrılanda, bəli, dükan, bazar filan biraz çətin olur bizə. Dəyişir, bəli, bəli, əlbəttə. Bax, o çox gözəl, əhsən. Yəni, həqiqətən də bizdən salih əməlləri etmək tələb olunmayıb. Salih əməllərlə bircə olmaq, bağlan onlara. Onlara bağlanmaqla sən salih əməllərin çətinliyini aşa biləcəksən. Bir də hazır, belə bir sual verirlər ki, məsələn, Quran-ı Kərimdə Allah Taala Peyğəmbəri tanıtıranda deyir ki, sizin üçün ən gözəl nümunədir. Bəli, bəli. Və siz buyurursunuz ki, ümumi deyir ki, siz buyurursunuz salih kəslərlə bircə olmaq, onların ziyarətinə getmək, onlardan istəmək, təvəssül etmək mühüm Allahın əmrlərindən biridir. Və Peyğəmbər bizə nümunədir, imamlar bizə nümunədir. Deyir, o şəxslər, Peyğəmbər olsun, imamlar olsun, özləri vasitə, vəsilə ediblərmi, yoxsa vasitə sırf Allah Taala adi insanlar üçün əmr edib və mühümlüyünü ortaya çıxarıb. Həmin şəxsə deyir ki, məsələn, Allah Taala Quran-ı Kərimdə buyurur ki, mən sizə şah damardan da yaxınam. Əgər Allah şah damardan da yaxındırsa, mən sözümü ona deyə bilərəmsə, nə üçün lazımdır ki, mən başqa bir şəxsə sözümü deyim? O bizim təkəbbürümüzü sındırmaqdan ötürüdür. Münafiqun surəsinin 5-ci ayəsində qəşəng bir cümlə var. Buyurur, اِذَا قِيلَ لَهُمْ تَعَالَوْ يَسْتَغْفِرْ لَكُمْ رَسُولُ اللَّهِ لَوَّوْ رُؤُوسَهُمْ وَيَسُدُّونَ وَرَأَيْتَهُمْ يَسُدُّونَ وَهُمْ مُسْتَكْبِرُونَ
Buyurur, elə ki, onlara deyildi, gəlin Peyğəmbər sizin üçün dua eləsin, bağışlanmaq diləsin, üzlərin çevirib gedərlər təkəbbürcəsinə. Deyərlər ki, elə biz Allah şah damarımızdan bizə yaxındır, biz elə özümüz. Yəni, bizim Allaha əl açmağımız və bizim Allaha səcdəmiz hələ o demək deyil ki, təkəbbürümüz 100% sınıb. 100% təvazö karlığın nişanəsi Peyğəmbərin yanına getməkdir. Allahın huzuruna gəlməyə nə var ki? Allahdan iltimas eləməyə nə var ki? Amma Peyğəmbərin yanına gəlmək, Peyğəmbərdən iltimas eləmək. Bax, əsil təvazö karlığın nişanəsi odur. Yoxsa iblis də Allaha 6000 ildir səcdə eləmişdi. Demək ki, o səcdə özü də 6000 il olmuşdu, o səcdə iblisin içindəki təkəbbürü 100% sındırmamışdı. Ona görə də Allah Taala Həzrəti Adəmi xəlq elədi və səcdə əmrini verdi ki, orada məlum olacaqdı ki, təkəbbür 100% sınıb, yoxsa hələ qalıb. Sən demə, iblisdə qalıb. Mələklərdə 100% sınıb, mələklərdə yoxdur. Allah sənə səcdə edəyim, indi deyirsən Adəmə, baş üstə Adəmə də səcdə elədi. Hələ o birisini yarat, onu da səcdə edəcəm. Nə deyirsən, baş üstə. Amma iblis elə demədi. Elə bir Allah sənə baş üstə, amma başqasına yox. Nə oldu bəs? Deməli, Allaha səcdə, Allaha əl açıb, Allahdan məğfirət diləmək, hələ insanın içindəki təkəbbürünün 100% sınmağı demək deyil. Hələ insanın əsl təvazökarlığının göstəricisi deyil bunlar. İnsanın əsl təvazökarlığı və əsl təkəbbürünün sınması harda bilinir? Allah dostuna müraciətdə, iltimasda və onlardan dua istəməkdə. Ona görə də Allah buyurur Münafiqun surəsinin 5-ci ayəsindəki və izə qilə ləhum təalav yəstəğfir ləkum rəsulullah, onlara deyiləndə ki, gəlin Peyğəmbər sizə dua eləsin, ləvvav rüusəhum, üzlərin çevirdilər. Yəni, nə danışırsan sən? Allah var, biz varıq. Allah şah damarı. Biz, Allah bizə yaxındır şah damarımızdan. Sual, biz də yaxınıq Allaha. Bu sual var axı. Bəzən bu ayəni bir tərəfli götürürlər. Allah bizə yaxındır da, mən də Allaha yaxınam. Məkan cəhətdən birinin digərinə yaxın olmağı, o deməkdir ki, o birisi də buna yaxındır. Siz mənə məkan cəhətdən yaxınsınız, avtomatik mən də sizə məkan cəhətdən yaxın olacam da. Bu stəkan burdadır, o stəkanı aparaq qoysaq tamam başqa yerdə, bəli, məkan cəhətdən o uzaqdırsa, bu da avtomatik uzaq olacaq. O yaxındırsa, bu da yaxın olacaq. Amma mənəvi cəhətdən necə? Mən birini çox istəyirəm. Görək, o da mənə çox istəyir. Mənəvi məsələlərdə yaxınlıq mümkündür bir tərəfli olsun. Maddi məsələlərdən fərqli olaraq. Mənəvi məsələlərdə mən birini çox istəyirəm, amma mümkündür o mənə çox istəməsin. Mən ona dostam, amma mümkündür ki, o yox. Yəni, nə qədər mən ona yaxınamsa, bir o qədər o məndən ola bilər, uzaq olsun. Allah mənə yaxındır, o demək deyil, mən də Allaha yaxınam. Amma mən ola bilər ki, Allahdan uzaq olum. Bu üçün mənəvi və ruhani məsələlərdir. Ona görə də mənim Allaha yaxınlaşmağım lazımdır. Mənim də Allaha yaxınlaşmağım üçün o təkəbbür maniyədir. O götürülməlidir ortadan. O tam harda götürülür dediyim kimi, Allah dostuna iltimasda, yanına getməkdə, ondan nəsə istəməkdə, onu çağırmaqda, orada 100% sınır. Allah deyir, hə, əhsən sənə ki, sən mənim dostumun hüzuruna getdin. Və mən səni burada yoxluyurdum ki, görüm, sənin mənə təvazökarlığın həqiqidir, səmimidir, yoxsa yox. Ona görə də bu, həmin o sualın cavabı ki, bəli, Allah bizə şah damardan yaxındırsa, bu əsas vermir ki, biz elə Allaha, mümkündür mən uzaq olum, yenə də vəsiliyə ehtiyac var, Peyğəmbərin o sadiq salihin yanına getməyə ehtiyac var ki, neynəsin? Onlar bizi Allaha neynəsin, yaxınlaşdırsınlar. Və orada bizim təkəbbürümüz sınır. Amma Peyğəmbərin, imamların özünün, biz ki, onlara təvəssül edirdi, bəs onlar kimə təvəssül edib? Var ki, onlar, məsələn, biri digərinə təvəssül edib. Biri deyir, hətta rivayətlərdə var ki, hələ Peyğəmbər axı indi cismani olaraq yaranmamışdan qabaq, nurani və ruhani formada yaranmışdı. Göylər aləmində,
belə mələkut aləmində Allah yanında bunların belə deyək ruhu var idi, nuru var idi. Və hətta mənbələrdə var, Səmhudi adında bir alimdir, İslam alimlərindən. Vəfaul Vəfa kitabı var. Orada nəql eləyir ikinci xəlifədən. İkinci xəlifədən nəql eləyir bir dənə hədis. Deyir ki, Həzrəti Adəm Əbülbəşər, Peyğəmbər, elə ki, cənnətdən çıxarıldı və o bir gün deyir, baxdı, dedi, Allahümmə inni əsəlükə bi Muhammedin və Ali Muhammed, ləmmə qəfərtəli. İlahi, səni yanı verirəm Peyğəmbərə və onun əhl-i beytinə ki, məni neynəyə? Bağışda. Deyir, Həzrəti Adəmə Allah sual verdi. Sən hələ bu Muhammed kimdir ki, sallallahu aleyhi və aleyhi və səlləm, sən ona and verirsən məni? Deyir, Həzrəti Adəm Peyğəmbər Allaha deyir, deyir ki, ilahi və Rəbbi, mən deyir, baxdım hər şey, öz adın yanında bunun adını gördüm. Bildim ki, dünyada, yaradılış aləmində sənə ən yaxın və ən sevimli o kəsdir. O kəsdir ki, öz adın yanında onun adını yazmışsan. Ona görə də mən də səni ən çox istədiyi and verdim. Görsən, Həzrət Adəm Peyğəmbər, o Peyğəmbər ki, hələ yaranacaqdı, amma nuri yaranıb, onu Peyğəmbərdir, görür, ona and verir. Və Peyğəmbərimizdən hələ yaranmamışdı, Peyğəmbərə təvəssül oldu. Həzrət Adəm Peyğəmbər təvəssül elədi Peyğəmbərimizə. Fətələqqa Adəmi min Rəbbihi kəlimatin. Quran buyurur Bəqərə surəsində ki, Adəm Allahdan nə elədi? Kəlmələr aldı, sözlər aldı. O sözlər nə idi? Həmin Peyğəmbər və onun əhli, ya Həmidu bi haqqı Muhammed və əntəl Məhmud, ya Aliyu bi haqqı Ali və əntəl Ə'la, ya Fatiru bi haqqı Fatimə və əntə Fatiru səmavati vəl ərd, ya Muhsinu bi haqqı Hasan və ya Qadiməl İhsan bi haqqı Hüseyn. Həzrət Adəm Peyğəmbərimizin deməli, kəlamlarıdır ki, dilinə cari elədi və Allah günahını, tərki övlasını, xətasını bağışladı. Və Peyğəmbərimizin vəfatından da sonra Peyğəmbərimizə təvəssül ediblər. Peyğəmbərimizin özü özünə təvəssül edib. Fatimə binti Əsəd, Həzrət Əleyhisselamın anası dünyasını dəyişdi. Dünyasını dəyişəndə gəldi özü qəbrində təlqin dedi. Dedi, ilahi, Allahım məğfirli ummi Fatimə binti Əsəd. Anam Fatimə binti Əsədi bağışda. Anam deyirdi Fatimə binti Əsədə. Anam Fatimə binti Əsədi bağışda. Bi nəbiyyikə. Səni and verirəm sənin peyğəmbərinə. Yəni peyğəmbər özünün peyğəmbərliyinə neynirdi? And verirdi və təvəssül edirdi. Bilirsiniz ki, insanın iki şəxsiyyəti var, iki cür şəxsiyyəti var. Həqiqi şəxsiyyət, hüquqi şəxsiyyət. Həqiqi şəxsiyyət, yəni mən filan kəs, filan kəs o, filan kəs oğlu. Bu mənim həqiqi. Həqiqi şəxsiyyəti təsdiq eləyən insanın pasportudur. Yəni, şəxsiyyət vəsiqəsidir. O, insanın həqiqi kimliyi müəyyən eləyir. Amma bir də var mənəvi kimliyin, məqamını. O təsdiqləyən sənəd onun diplomudur, deyək. Ki, məsələn, bu, filan alimdir, filan mütəxəssisdir və yaxud da sənətkardır. Və yaxud da xalq içərisində onun artıq o sənəti qəbul olunub. Bir sənətkar kimi, bir alim kimi. Peyğəmbər, Abdullahın oğlu, Amənənin oğlu. Bunun həqiqi kimliyidir. Amma hüquqi şəxsiyyəti, onun nübüvvətidir, onun risalətidir. Ona görə də Peyğəmbər, Abdullahın oğlu olaraq, həqiqi şəxsiyyət kimi Allah qarşısında hüquqi şəxsiyyətinə an verir. Allahümmə inni əsəlükə bi nəbiyyikə. Allah səni an verirəm Peyğəmbər və. Və yaxud da, İmam Hüseyin Əleyhisselamın ərəfə duasında var ki, Allah səni an verirəm Peyğəmbər və onun əhl-i beytinə. Və digər məsumlar da var. Məsələn, İmam Cəfər Sadiq Əleyhisselamdan hədisdə var. İmam Hadi Əleyhisselam, 10-cu İmam Əliyyən Nəqə Əleyhisselam deyir, xəstələnmişdi, qızdırması vardı, çağırdı bir nəfəri, pul verdi ona, dedi, ged İmam Hüseyin ağanın hərəmində mənə dua elə. Var ki, əhl-i beyt imamları İmam Hüseynə təvəssül ediblər. Var ki, əhl-i beyt imamları xanım Zəhraya təvəssül ediblər. Var ki, Peyğəmbər Həzrəti Əliyə təvəssül edib. Həzrəti Əli əleyhissalam bir gün deyib ki, mənə dua elə, deyib, ilahi, səni and verirəm Əlinin haqqına. Soruşub ki, ya Əli, ya Rəsuləllah, niyə mənim haqqıma?
Allah bu Allah Resulü buyurur ki, ya Ali, Allah seni çox istəyir ona görə. Yəni burada təvəssül kimi eləyirlər. O şəxsə ki, Allah onu daha çox istəyir. Və bunlar da bir-birlərinə, biri digərinə təvəssül eləyib və yaxud da həqiqi şəxsiyyət olaraq hüquqi şəxsiyyətlərinə təvəssül eləyiblər. Çox sağ olun, Azər. Allah razı olsun. Elmimizdən bəhrələndik və inanıram ki, baxan tamaşaçılar da çox faydalanacaqlar. Təşəkkür edirik. İnşallah, Allah razı olsun. Çox sağ olun. Hörmətli tamaşaçılar, siz Global TV-nin efirində Allaha doğru verilişinə baxdınız. Sağ olun, gələn görüşlərə qədər.